Auzubillahi minash-shaytanir-rajim. Bismillahirrahmanirrahim. La habla wala quwwata illa billahil-aliyyil-azim. Rabbisallı ala Muhammad wa alihi. Wa bihi nasta'in wa huwa khairun nasirin wa mu'in. Hamzı salamlayıram inşallah. Tefsir dərslərimizin davamında yetişdi bu yerə çi Qur'an-ı Kərimdə olan təkrarların fəlsəfəsi Biraz müxtəsel edək dərsimizi inşallah. Əslində mövzu özü biraz uzundur. Qur'an-ı Kərimdə gələn təkrarların istər peyğəmbərlərin hekayələri olsun ki, təkrarlanır. Və istər də şəriə hökmlər. Namaz olsun, oruc olsun, səkat olsun, cihad olsun, həcc olsun. Bütün bunlardan danışan ayələr dəfələrlə həmin hökmü Quran-Kərimdə təkrar edib Bir söz deyək, mövzu çox mühümdür. Mövzu çox mühüm olanda biz insanlar da öz aramızda bir-birimizə mühüm iş tapşıranda bir dəfəylə bir dəfə deməklə kifayətlənmirik. Mövzunun əhəmiyyəti qədər təkid eləyirik, təkrar eləyirik. Biz insanlar da öz aramızda mühüm işlərdə beləyik. Bundan əlavə, ikinci məsələ bundan ibarətdir ki, biz insanlar bir çox hallarda unutqanırıq, yəni unuduruq. Səhlənkarlıq səhlənkarlıq üzündən. Allah Mutaalimin bu təkrarı buyurması, hökmləri təkrar buyurması bizə unutduğumuzu yadımıza salır. Yəni bizə, biz insanlara, təbiiyətən biz beləyik ki, Soğ hallarda bizə unutqanlıq halı baş verir. Və Allahu Taala bu təkrarı da bizə xatırladır unutduğumuzu. Və həm də təkrarlı özü bir həyatdır. Yəni bir bağban təsəvvür eləsək, bir bağban Bir dəfə ağacları suvarmaqla nəyləmir, bir yaşıllıq yarada bilməz. Bir dəfə suvarmaqla onun ağacları becərməz, gərək tez-tez ağaclara su versin, suvarsın ki, ağaclar bağ yaşıllaşsın. Allahu Taala siz fikr verin, Qur'an-ı Kəriməni təaliə edin. Quran-Kərimdə buyurduğu əmrlər çərçivəsində, tapşırıqlar çərçivəsindən namaz barəsində axtarış aparsaz, yüzlərlə namaz barəsində aya var. Yəni müxtəlif ifadələrlə Allah Mütalə buna namaza əmr elir və müxtəlif peyğəmbərlərin dilindən. Namaz kəlməsi müxtəlif ədəbiyyatla və müxtəlif peyğəmbərlərin dilindən təkrarlanır. Məsələn, həzrət İsa əleyhissalam uşaq içən beşikdə dil açıp danışarkən belə buyurdu: "Rəbbim mənə namaz qılmağa əmr etdi." Başqa bir ayədə Allah Mütal buyurur: "Vəttə xuzumun məqamı İbrahimə musalla." Məqamı İbrahimdə namaz qılın. İbrahimin namaz qıldığı yerdə hədsə gedənlərə 2 rükət namaz qılmağa Allah vacib eləyir. Bütün bu tapşırıqların təkcər olunması Allahın adı olan Rəbb tərbiyə tərbiyəçi Rəbb olan adına, sifətinə qayıdır. Yəni Allah Mutaal bəndələrlə Allah Mutaalın rabitəsi hüquqi bir rabitə deyil. Tərbiyəçi bir rabitəsidir, hidayət edən rabitəsidir. Allah Mutaal belə də deyə bilərdi. Çi bir dəfə Quran-Kərimdə hər bir şey barəsində bir dəfə danışıb bir dəfə əmr edə bilərdi və bununla biz insanlara hədiyyətə tamamlaya bilərdi. Lakin Allah belə etmədi. Bizim unutqanlığımızın sayı qədər və ondan daha çox bu şəriətə, şəriət tapşırıqlarına, əməllərinə Allah Mütəalə əmr etdi. Çünki Allahü Müteal daim bəndələrini tərbiyə edir. Hər an istəyir bəndələr hidayət olunsun. Bəndələrin hər an hidayətin istəyir və Allah Müteal çünki Rəbbdir, tərbiyətçidir. Yəni mehriban validin öz övladına mühüm bir iş tapşıranda bir dəfə deməklə kifayətlənmir və məhrəbən övladının xeyr-xahlığını istəyən bir valideyn, xoşbəxtliyini istəyən istəyən bir valideyn heç vaxt demir ki, mən bir dəfə dedim, boynumdan yükü götürdüm. Xeyr, maraqlıdır, hər dəfə təkrarladır, təəkid edir, təzəkkür edir. Allahutaala bəndələrinin hidayətini istəyir və bu hidayətə uyğun proqram yazır, şəriət yazır, Quran yazır. Qur'an-ı Kərim də həmin bu Allahutaalının Rəbb sifətinə uyğun, bəndələrin hidayətinə uyğun bir kitabdır. Allahutaal ilahi kitabu gözəl şəkildə öyrənməkdə və əməl etməkdə bizlərə tövfiq versin.